Bura haradır amı? Nə mənada? Hara gəlmiş? Bura qəbələdir. Amma bu qəbələnin harası gedir bilmirəm. Şəhərdir bura, yoxsa kənddir bura. Pastar deyilən yeridir də, bura meşəsidir qəşək. Pastar? Pastar, hə. Gözəl təbiəti Son bilən var. ki, Allahın Həmd olsun Allah'a bu gözəl bunları da meşələrinə. nəsib eləyən Allah həmd olsun. Bura meşəsidir. Gözəl. Yaşıllığa bax. Həmd olsun Allah. Burası özərvi deyir Ramin. Burası özərvi. Allahın salamı olsun hər bir müsəlman qardaşım üzərinə. Amin. Allah hər birinizin canını müsəlman kimi alsın. Amin. Allah bizə haqqınla cənnətdə üzbəüz oturanlar var. Aha. Deyək, belə gilək. Amin. Əsas o bir dənə də qorxdum, o imtahan var. Oradan tez keçək qardaşlarım. Amin. O sorğu-sual şey var. Amin. Allah bizim imtahanımızı yüngül etsin. Allah sizin hər birinizi övladlarını salihlərdən eləsin. Amin. Allah bizə canlı müsəlman kimi alsın. İmtahanlardan keçməyi ən böyük arzum bu olub. Məscid olsun. Məsciddə də həmişə Vüsal Şərbatov istəmişəm ki, azan versin. Mənim həmişə niyyətim bu olub. Allah bizə məscid nəsib olsa Vüsal Şərbatov. Mən görməsəm də Vüsal Şərbatov bir azan verən nəsib kim görsə, əlhəmdülillah. Amin. Mən də bir arzu eləyim inşallah. Allah bizə məscid nəsib eləsin. Adı da təqva olsun. Elə təqva məscidi olsun adı da. Əlhəmdülillah. Adını da təqva qoyaq məscidimizə. İnşallah təqva məscidi. Amin. Əlhəmdülillah. Allah nəsib eləyər. Bizə bəlkə balalarımıza nəsib elədi, bəlkə balalarımızın balalarına nəsib amin, elədi. Amin. Əsas ki, müsəlmanları bir yeri cəm eləyən Allah həmd olsun. Amin, əlhamdülillah. Sağ olun qardaşlar, hamınıza salamlar, Allahın salam, rəhmət və bərəkəti olsun üzərinizə.